Salam hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində gözəl bir həyət evini təklif edəcəm. Hörmətli izləyicilərimizə qeyd etmək istəyirəm ki, bax gördüyünüz kimi bu formada evin xarici görünüşü var. 533 nömrəli marşrut dayanacağına yaxındır. Əla bir qiymətə satışa çıxarılıb və daha çox vaxt itirmədən evin içini də daha yaxından təqdim etmək istəyirəm və qeyd etdim ki, bütün sənədlər də qaydasındadır, notarial qaydalara alqı-satqı prosesi aparılacaq. Bax bu formada həyətyan sahəsi var. Gördüyünüz kimi bu belə bir kiçə şəmayikdir. Evin yaxınlığında Qurtuluş 93 yaşayış kompleksi və 530 nömrəli marşrut dayanacağı var. Bax burada da alt hissəsində zəncirimsidir. Bax burada kombininin yeridir. Gördüyünüz kimi pəkanlar da manayt betonla tökülüb. Qiyməti də çox sərfəli və əla bir qiymətdir. Hörmətli izləyicilərimiz, cəmi 27500 manatı siz bax bu gözəl evə sahib ola bilərsiniz. Və yəni qiymətlə bu formada, yəni təfərrüatları bax görəcəksiniz, baba pələkanlar, məhcəllər qoyulacaq bu formada gördüyünüz kimi dəhlizdir. Dəhlizdən daxil olarkən sol tərəfdə belə bir qonaq otağı da hürmətinizlə izləyəcəyəmiz. <coughs> Evin bütün otaqlarıdır. Kombinentləri çəkilib. Hürmətinizə zəyhəmiz bir daha da nəzərinizə çatdırım ki, videonu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. Bax burada da belə bir yataq otağıdır. Gördüyünüz kimi bax belə bir kəs otağıdır. Döşəməsi taxtapoludur. Yenə də nəzərinizi çatdırım ki, bütün otaqlarda kombi xətləri çəkilib. Hərazi də qaz, su, işıq daimidir. Bax burada da belə bir mətbəxə dönməkdə zəy zəminimiz gördüyünüz kimi bizim gözəl mətbəxdir. Tam təmlidir. Bax burada da kombi xətlərinin yeridir. Yenə də bütün otaqlarda olduğu üçün burada da kombi xətləri çəkilib. Bax burada da belə bir ham otağıdır qiyməti 27500 manatdır. Real alacaq qiymətdə endirim olacaq. Nağd satılır, kreditlə satılmır. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.